Ümid edirəm ki, bugünkü təqdimatımızı, bugünkü mənzilimizi bəyənməyən bir kəs qalmayacaq. Çünki gördüyünüz bu gözəlliyə məxsus mənzil satışa çıxarılıb. Buyurun sizi mənzillə yaxından tanış edin. Bura mənzilin foyesidir, koridor hissedir. Güzel bir, dediğimiz kimi, dizaynla, baxın bu hamısı mermer taşlardır. Ve foyede bir sanuzel var. Nəzərinizdə çatdırım kapının size hündürlüyünü göstereyim ki, standartlardan farklı bir kapıdır. 2 metr 30 cm yakın kapının hündürlüyü var. Hal-hazırda mənzilin qonaq otağındayıq. Nəzərinizə çatdırım ki, qonaq otağı ilə mətbəx ayrı-ayrı olsa da, eyni zamanda şüşə ara kəsməklə gördüyünüz kimi bağlanıb. Yəni kim istəsə bu şüşəni götürərək qonaq otağı ilə mətbəxi birlikdə də edə bilər. Bura isə mənzilin mətbəxidir. Gördüyünüz kimi təmir çox zövqlə, belə deyək, ən son standartlara uyğun bir materiallardan istifadə olunaraq yığılıb. Eyni zamanda burada bir dizayner işi var da. Bu, yəni hər adamın görə biləcəyi bir təmir deyil. Gördüyünüz kimi mətbəxdən bir bağlı balkon, burada eyvan var və eyvanda kombi aparatı yığılıb. Mənzil tam olaraq koridor və mətbəx hissələr istipolla təmin olunub. Bu hissə isə iki yataq otağından ibarət bir hissədir. Və bura böyük yataq otağı. Gördüyünüz kimi tam olaraq dizayna görə mebellərdə, hətta çarpayısına qədər mənzildə hazırdır. Böyük yataq otağı birbaşa Neftçilər metrosu istiqamətində baxış və mənzilin daxilində özünün sanuzel boşalığı. Bura isə növbəti yataq otağı, uşaq yataq otağı. ₺135 kvadrat metrlik bu mənzil 3 otaqdan ibarətdir. Neftçilər metrosunun yaxınlığında yerləşir. Daha ətrafı məlumat almaq istəyənlər göstərdiyimiz telefon nömrəsinə zəng vura bilər. Əmlakçı az izləməyi davam edin.